Almanya'nın paytaxtı Berlin'də dövlət sektoru işçiləri əmək haqlarının artırılması tələbi ilə tətil elan ediblər. Aksiya, səhiyyə, dəmir yolu, poçt xidməti və su təchizatı sektorlarının işinə mənfi təsir göstərib. Üç həmkarlar ittifaqının birgə təşkilatçılığı ilə keçirilən etiraz aksiyalarına 5000 nəfərdən çox işçi qoşulub. Bildirilib ki, maaş artımı və icarə haqqının azaldılmasını tələb etmək üçün bazar ertəsindən itibarən daha çox tətillər planlaşdırılacaq. Sözü gedən aksiya dəmir yolu, havalimanları və səhiyyə sisteminə təsir edəcəyi göstərilir.